Praktik Python kursumuza daxil olan növbəti video çarxımıza xoş geldiniz. Bugün nədən danışırıq? Bugün data strukturları haqqında öyrənməyə devam edirik. Data strukturları haqqında ötən mövzuda biz ətraflı məlumat vermişdik və bundan sonraki dərslərimizdə bu 4 data strukturunun, yəni ki, siyahıdan başlayaraq dictionary-ə qədər hər biri haqqında 2 video çarxımız olacaq. Birinci video çarxımızda data strukturu haqqında ümumi məlumat veriləcək. Bu nisbətən qısa olur. İkinci video çarxımızda isə həmin data strukturunun metodları haqqında ətraflı və geniş məlumat alacaqsınız. Və bugünkü mövzumuz siyahlardır. Siyahlar bir data strukturudur. Siyahlar haqqında aşağıdakı mövzu başlıqlarımız var. Siyahları data strukturu kimi nəzərdən keçiririk. Siyahları yaratmaq, matrisi yaratmaq və siyahlar üzərində aşağıda gördüyünüz əməliyyatları necə aparmaq haqqında bu video dərs ərzində məlumat alacaqsınız. Hər zaman olduğu kimi bizim burada playgroundumuz var, burada qarlama kodları yazırıq, burada isə resurs bölməmiz var və hazırladığımız kodların xalis variantlarını ora köçürdürük. Və gəlin başlayaq ilk öncə data strukturu anlayışını bir daha yada salaq. Təsəvvür edin ki, bir nəfər var və bu işçinizin adı Anardı və bu işçinizin yaşı, təsəvvür edin ki, bu işçinizin yaşı 29-dur. Və bu işçinizin bir də maaşı var. Həmin o maaşın da qiyməti 300.00-dır. Bu, həmin anar haqqında olan 3 müxtəlif məlumatdır. Bu məlumatlardan biri, yəni birincisi, gördüyünüz kimi STR formatındadır. İkinci data tipimiz integerdir. Üçüncüsü isə, buradan da gördüyünüz kimi bir floatdır. İndi mən əgər bunları bir yerə yazmaq istəyirəmsə, bu zaman mənə data tipi yox, data strukturu lazımdır. Çünki biz dedik ki, data strukturları müxtəlif data tiplərini özündə saxlayan daha nəhəng vahidlərdir. Misal üçün, mən işçi yazsam bura, işçi bərabərdir. Bu işçimizin adını, yaşını və maaşını biz siyahı içərisində toplamaq istəsəm, öncə siyahı yaratmalıyam. Bu mənim siyahım. Həmin siyahın içərisində yaza bilirəm ki, anar, vergül qoya bilirəm. 29 yenə vergül qoyuram və yazıram ki 300.00. Çox 00 belə. Və burada nə olmuş oldu? İşçi adındakı artıq data strukturumuz nə siyahıdır, daha doğrusu nə STR-dir, nə integer-dir, nə də float-dır. Bu isə mənim üçün yeni bir data strukturudur və bu data strukturum list. Məsəl üçün bunu anlamaq üçün mən yazsam ki print type işçi. Bu işçinin tipinə baxım, görün bu işçinin tipi nədir? Run, class, list. Gördünüz mü? Digərlərinə str, integer, floatdır. Bunda isə tipimiz nədir? List. Deməli, bu bizim siyahımızdır. Və burada bir şey diqqət yetirin. Əgər siyahının içərisində müxtəlif data tiplərinə olan verilənlər daxil edəcəksinizsə, bunların hər biri özünə uyğun yazılmalıdır. Yəni, yazılış qaydalarına əməl olunmalıdır. Əgər STR-dirsə, dırnaqları qoyursunuz. Ya integer-dirsə, ədədi tam yazırsınız. Float-dirsə, vergül və ardınca gələn sıfırlar qeyd edirsiniz və s. Yəni, bunların hamısı mütləq şəkildə qeyd olunmalıdırlar. Belə. Davam edək. İlk öncə bu məlumatları biləndən sonra biz bunları buradan götürməliyik və resursun içərisinə yerləşdirməliyik. İndi isə gəlin list yaratmaq üçün görək nəyə bilirik. Təsəvvür edək ki, list yaratmaq istəyirik. Bu zaman mən yaza bilərəm ki, list bərabərdir. Bir dənə boş list. Böyük möhtəzələrlə. Mən bu şəkildə yazdığım zaman artıq bir siyahı yaratmış oluram. Yəni, böyük möhtəzələrin içərisində vergüllə ayıracağınız hər şey siyahı olur. Misal üçün, mən yazsam ki, hərf, birinci ədəd list yazaq. Misal üçün, ədəd list bərabərdir. Böyük möhtəzələrin içərisində bu şəkildə, bir dəqiqə, bu şəkildə 1, 2, 3. Beləcə yazdıq. Və burada bunların arasında təbii ki, vergül işarəsi qoymağı da unutmuruq. 1, 2, 3. Ya da yaza bilərəm ki, misal üçün, hərf list. Və bu zamanda yaza bilərəm yenə böyük mötərzə və bunun içərisində dırnaq içərisində A, dırnaq içərisində B və dırnaq içərisində C-ni vergüllə ayıra bilərəm. Və bu da olur mənim hərf siyahım. Və burada daha maraqlı olan oldu ki, mən hər hansı bir, belə deyək, bura nə yazaq? Bura list. My list yazaq. Çünki mənə indi burasından başqa bir şey üçün bu ad lazım olacaq. Burada bir şey də yadda saxlamaq lazımdır ki, hər hansı bir aralıqdakı ədədlərdə birbaşa bir siyahı şəklində götürmək mümkündür. Bunun üçün də bizim list konstruktorumuz var. Yəni, list konstruktoru nə deməkdir? Misal üçün deyirsiniz ki, misal üçün
Ədədlər, ədədlər bərabərdir. Misal üçün range, range-in içərisində yazırsınız ki, misal üçün 11. Yəni 1-dən 10-a qədər olan ədədlər. Əgər mən yazsam ki, print ədədlər, fikir verin. Print ədədlər və bu koda bir ram vursam, gördünüzmü? Ədədlər nə idi? Range 0-11. Yəni bunun hamısı bir yerdə mənim üçün ədədlərdir. Mən də burada səhv yazmışam, indi burada ədədlər olmalıydı. Belə. Burada da təbii ki, düzəlişimizi eləyək və yazaq ki, ədədlər. Məsələn, və bu ədədlərimiz bir intervaldır. Əgər mən burada list konstruktorunu çağırsam və bu list konstruktorunun içərisinə alsam bunu, və bu zaman görün maraqlı nələr baş verir. Yenə ram vursam, bu zaman fikir verirsiniz mi? Sıfırdan başlayaraq 1, 2, 3, 4, 5, ta 10-a qədər. Niyə? Çünki Python saymağa sıfırdan başlayır. Əgər mən istəyirəmsə ki, o saymağa birdən başlasın, bu zaman burada sıfır yazıb vergül qoyuram, 11 yazıram və bu kodu run edətdirirəm. Bu zaman yenə də sıfırdan. İndi mən birdən başlamağını istəyirəmsə, bu şəkildə run və gördünüzmü? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Burada nə baş verir? Bunu bir qeyd edək. Range aralıq deməkdir. Yəni bu range hara mənimsədilirsə, ora bu aralıqda qiymətlər verir. Yəni başlanğıc nöqtəsi və son nöqtəsi olmaqla qiymətlər verir. Bu range-i əgər biz siyahıya çevirmək istəyiriksə, bu zaman list konstruktorundan istifadə edirik. Yəni bu list konstruktoru özündən sonra hər nə gəlirsə onu siyahıya çevirir. Yəni misal üçün belə bir şey ola bilərdi. Misal üçün mənim ədəd tapılımı ola bilərdi. Misal üçün ədəd tapıl bərabərdir. Sadəcə tapıl yaradardım. İndi tapılar haqqında siz sonralar məlumat alacaqsınız. Və bu ədəd tapılın içərisində 1-2-3 ədədlərini qoyardım. Və ondan sonra yazardım ki, ədəd list 2 ya da ədəd list, misal üçün burada var. Mən bunu ədəd list 2 edirəm. Ədəd list 2 bərabərdir. Baxın, list konstruktorunu yenə çağırıram. List konstruktoru və buradan yazıram ədəd tapıl. Və bu nəyin yer? Yuxarıdakı ədəd tapılı artıq çevirir nəyə? Ədəd listə. Əgər mən print, misal üçün, yazsam ki, ədəd list 2 və bu zaman nəyin yer? Həmin o ədəd list 2-ni çapa çıxarır. Gördüyünüz kimi, 1, 2, 3 bu əvvəl tapılıydı, artıq nədir? List. Bunun fərqini necə bilə bilərəm? Çox rahat. Mən əgər burada yazsam ki, print type, misal üçün, ədəd tapıl. Və aşağıdan da yazsam ki, belə print type yazsam ki, ədəd list 2. Məsələn, bunların hər ikisinin tipini çap edəndə hər şey aydın olur. Baxın, yuxarıdakı tapıldı, aşağıdakı isə nədir? Listdir. Deməli, biz list konstruktorundan istifadə edərək müxtəlif data tiplərini siyahlara çevirə bilirik. Və beləcə artıq biz siyahı yaratmağı öyrənmiş olduq. Yəni, siyahını nəyin ki, data strukturu kimi nəzərdən keçirdik, həm də siyahımızı yaratmış olduq. İndi burada daha vacib olan məsələ matrislərdir. Gəlin, indi də matris yaradaq. Matris nədir? Biz dedik ki, hər hansı bir siyahının içərisində elementlər olur. Misal üçün, ədəd listin içərisində ədədlər olur, hərf listin içərisində hərflər olur. Yaxşı, bəs elə bir siyahı düşünə bilərikmi ki, bu siyahının içində siyahlar olsun? Əgər biz siyahların içində siyahı yaradırıqsa, bu zaman biz dolayısıyla matris yaratmış oluruq və matris belə olur. Bir dənə böyük mötərizə, özü istəyirəm. Bir dənə böyük mötərizə yaradırsınız və bu böyük mötərizəni açıb düşürsünüz aşağı. Və bu böyük mötərizənin içərisində neçə dənə sizə lazımdırsa kiçik mötərizələri yazıb vergüllə ayırırsınız. Fikir verirsiniz bu şəkildə. 2 və 3 dənə kiçik mötərizələr yaratdım. Buraya yazıram ki, 1, vergül 2, vergül 3. Bu mənim birinci siyahım. Buraya yazıram ki, 1, 2, 3 yazdıq, 4, 5, 6. Burada yazıram ki, 7, 8, 9 və s. Yəni, mənim matrisim əslində öz içərisində 1, 2, 3, 4, 5, 6, 7, 8, 9-dan ibarət 3 dənə siyahı saxlayır. Yəni, bu 3 siyahının özündə ehtiva edən daha nəhəng bir siyahımız bizim üçün nədir? Matrisdir. Və matrisin də elementlərini siyahı elementləri kimi çapa çağıra bilərsiniz. Bunun haqqında isə növbəti hissədə indi məlumat alacaqsınız. Bir dənə bunu kopyalayaq, qoyaq ora və planımıza baxaq, plandan kənara çıxmayaq. Plan üzrə artıq data strukturu kimi nəzərdən keçirdik, matrisimizi, siyahı yaratmağı öyrəndik, matris yaratmağı öyrəndik, indi isə siyahlar üzərində əməllər. İlk öncə bir şey nəzərə almaq lazımdır ki, siyahların bəzi xüsusiyyətləri var. Siyahların xüsusiyyətləri nədir? İlk öncə bunları qeyd eləmək üçün buradan başlayaq. Yazaq ki, xüsusiyyətlər.
Siyahının hansı xüsusiyyətləri var? Birinci, siyahlarımız dəyişilə biləndir. İngiliscə ona changeable deyirlər. Biz Azərbaycanca yazaq. Dəyişilə bilən. Dəyişilə bilən. Dəyişilə bilənlik nə deməkdir? Gəlin bunu bir misal üzərində nəzərdən keçirək. Dəyişilə bilənlik o deməkdir ki, siyahın hər hansı bir elementini götürüb yerinə başqa bir siyah elementi qoya bilərəm və ya siyahları bir-birilə birləşdirə bilərəm. Ümumiyyətlə, siyahı stabil deyil. Yəni ki, siyahları dəyişdirmək mümkündür. Gəlin dəyişilməyə aid bir şey izah eləyək, ondan sonra davam eləyərik. Dəyişilə bilənliyə aid belə bir şey izah eləyək. Misal üçün, ədəd list, ədəd list bərabəri idi əvvəl 1, 2 və 3-dən ibarət bir deməli siyahıya, bu şəkildə vergüldən yazaq, 1, 2, 3-ə. Və indi siz təsəvvür eləyin ki, mən deyirəm ki, ədəd listin, baxın, bura bir dənə diqqətlə fikir verməyinizi istəyirəm, 0-cı elementi, yəni 0-cı elementi hansıdır? 0-cı elementi 1-dir, bu arada burada səhv gedib, bunu düzəldək, aha. 0-cı elementi bərabərdir, misal üçün, 9-a. Və bu zaman nə olmuş olur? Mən əgər təzdən print yazsam və ədəd listi çap eləmək istəsəm, bu zaman 1-in yerində nə çap olunacaq? 9. Gəlin baxaq, gördünüzmü? 9, 2, 3. Fikir verirsinizmi? Yəni, mən ədəd listin 0-cı elementini dəyişdirdim, neynəliyim? 9-dan əvəz elədim. Və burada bir şey də fikir verdisə, əgər mən burada elementləri indeks təyin edə bilirəmsə, bu zaman bu nizamlanmış data strukturudur. Yəni, nizamlanmış data strukturu nəyə deyirik? Nizamlı, indeksli və ya nizamlı. Nizamlı. Nizamlı nə deməkdir? Yəni, hər bir obyektin burada yeri var və siz o yerdən istifadə edib obyektinizi çağıra bilirsiniz. Bu, nizamlı data strukturlarının xüsusiyyətləridir. Dəyişilə biləndir, dediyimiz kimi, nizamlıdır. Və başqa nələri var bunların? Digər məsələləri indi biz birazdan deyəcəyik. Dublikatları içində saxlaya bilir. Yəni, misal üçün, əgər mən bunun içərisində 3-dən başqa bir dənə də 2 təzdən yerləşdirsəm və heç bir problem yaratmadan bunu mənə verir. Yəni, bəzi data strukturları dublikata icazə vermir, amma misal üçün, listlər dublikata icazə verir. Yəni, bunu da yadınıza saxlayaq. Buraya yazaq ki, deməli, C variantı duplikat mümkündür. Mümkündür. Belə bir şey yazdıq. Dublikatlarda oldu. Ondan sonra başqa məsələlər də indi yeri gəlmişdir nəzərdən keçəcək və biz hələlik bunları bildik. İndi burada bir məsələ var. Bunları biz qeyd edirik buradan bura qədər. Bunların hamısını götürək və ataq resursumuzun içərisinə. Burada bir məsələ var demişdik. Məsələ nə idi? Məsələ o idi ki, mən siyahı içərisindəki siyahıya necə müraciət edeyim? Yəni, nə demək istəyirəm? Hər hansı siyahının bir elementinə müraciət etməyi bilirsiniz. Bəs yaxşı, siyahı əgər siyahlar siyahsızsa, yəni matrisdirsə, bu zaman nə olacaq? Yəni, nə demək istədiyimi indi burada daha əyanı anlayacaq. Misal üçün, mən əgər yazsam ki, print, matris, misal üçün, buradan böyük mətərzi açdım və 0 dedim. Matrisin 0-cı elementini çap et desəm əgər, buradan fikir verirsiniz ki, 1, 2, 3-ü çap edir. Və eyni şəkildə mən həmin matrisin 2-ci elementini çap edirsəm, bu zaman 7, 8, 9 çap olunacaq. Göründüyü kimi. Və səxşəm, mən burada 9-u çap eləmək istəyirəmsə nə etməliyəm? Yəni ki, siyahının içindəki siyahının çap olunması necə baş verir? Bunu etmək üçün 2 dənə böyük mötərizədən istifadə edə bilirik. Yəni, buradan böyük mötərizələri qoyuruq. Birincisi, hansı siyahın içində keçəcəyimizi bildirir. İkincisi isə o siyahının içindəki neçənci elementi keçəcəyimi bildirir. Mən əgər bu şəkildə RAM vursam və bu mənə təkcə 9-u verir. Yəni, bu necə oldu? Nə baş verdi burada? Birinci yazdığım 2 mənə götürdü bu matrisin ikinci elementinə, yəni 7-8-9-u apardı. İkinci yazdığım 2 isə bu 7-8-9-un içindəki 9-u tapdı və mənə onu verdi. Və deməli, bu minvalla iç-içə yazılmış bir neçə siyahınız varsa, siz bu siyahların dərinliyinə doğru gedib, oradan istədiyiniz bir elementi çap edib çıxara bilirsiniz. Yəni ki, bu metodla, yəni bu öyrəndiyimiz üsulla çox rahatdır, yəni çox asanlıqla bunu etmək mümkündür. Və eyni şəkildə bu dəyişiklikləri də apara bilərsiniz. Gəlin, indi bunu kopyalayaq, qoyaq bura, yapışdıraq bura və biz davam edək. Gəlin planımıza baxaq, görək nələr etmişik, nələr qalıb. Simatris yaratdıq, siyahı üzərində əməllər, siyahı elementlərinin çapı, artıq bunu bilirik. Hər hansı bir siyahı elementini çap etmək mümkündür. Əvəz olunmasını da bilirik, hər hansı bir siyahı elementini başqası ilə əvəz edə bilirik. Bunu da az öncə öyrəndik. Siyahların birləşdirilməsi, bu nə deməkdir? Buna konkatenasiya deyirlər. Konkatenasiya necə olur? Misal üçün, mənim bir dənə ədəd listim var. Burada da yazmadım. Ədəd list. Bu ədəd listin içərisində ədədlərim var. Misal üçün, 1 var, 2 var, 3 var. Və bir dənə də, misal üçün, hərf list var. Hərf listin də içərisində nə
Mesela üçün diye A var. Ya bir tane istedim. Böyle yazar. Mesela üçün diye A var. Mesela üçün B var. Ve misal üçün orada var. Böyle diyelim de C. Bu şekilde var. Ve indi ben bunların ikisini birleştirmek istedim. Sen bu zaman ne olur? Misal üçün yeni list yazar. Yeni list beraberdir. List. Yeni list beraberdir. Misal üçün adet list plus herif list. Ve bu zaman ne olur? Yeni listimiz herif listden adet listi özünde toplayır. Ve ben eğer yazsam ki print yeni list, yeni listi çap et desem, bu zaman görün ne olur? Fikir verirsiniz mi? İçinde hem adetleri hem de herifleri toplayan yeni bir siyahı emri gelmiş olur. Daha maraqlı bir şey göstereyim. Mesela eğer biz yazsak ki buradaki bu adet list vurulsun ona. Yani bu mümkündür mü? Her hansı bir siyahını 10 defa artırsak ne baş verir? RAM vurduk. Bakın görürsünüz mü? Buradaki var idi 1, 2, 3. Hemen bu 1, 2, 3 10 defa burada inir, tekrarlanır. Yani bu da onu gösterir ki siyahı üzerinde bu cür ameliyatlar da aparmanız mümkün. Bunu da öğrenenden sonra bunları da kopyalayaq. Getirir resurs papkamızın içerisine yerleştirir. Ve devam edelim planımızla. Siyahı elementlerinin çapı dedik, siyahı elementlerin əvəz olması dedik, siyahların birləşdirilməsi, yəni konkatenasiya dedik. Siyahı elementleri üzrə iterasiya. İndi isə gəlin bundan danışaq. Siyahı elementleri üzrə iterasiya nə deməkdir? Misal üçün, yenə də bizim təsəvvür edin ki, bir hərif listimiz var. Bunu saxlayıb digərlərini siləcəm. Bu şəkildə bunu siləyik və bundan aşağıya doğru hamısını siləyik. Bu zaman mən deyirəm ki, for i in hərif list. Hərif listin içərisində hər bir element üçün print i. İ'nin neyine çap edir. Bu zaman da RAM vurdum ve görsünüz mü A, B, C'nin neyini yer çap edir. Buna iterasiya deyirlər. Yani burada misal üçün her cür iterasiya mümkün. Yani iterasiya neydi? Her hansı bir obyektin bütün elementlerine nesil bir şey tətbiq olunabilirdisə biz bunu iterasiya adlandırırdıq. Yani burada gördüğünüz gibi iterasiya bunlar için de neydi? Mümkündür. Yani burada bir çətinliyimiz yoxdur. Bu da iterasiyadır. Yani bu iterasiyada cürbəcür iterasiya variantları özünüz eləyə bilərsiniz. Yani yoxlama da apara bilərsiniz, əgər bu həmin obyekt isə nəsə olsun deyə. Ya da ki, həmin obyektləri bir-bir dəyişdirə də bilərsiniz. Misal üçün, burada mən başqa bir maraqlı bir şey eləyim. Deyirik ki, misal üçün, i bərabərdir artıq nəyə? Misal üçün, sıfıra. Misal üçün sıfıra ve indi mən deyirəm ki olmadı sıfır. Yani buradan baxaq misal üçün OK yazaq. Görək bunu götürdü mü? İ bərabərdir OK götürmür. Qoy bir dənə səhvin tipinə baxım. A yox, səhv yoxdur və gəlin indi print hərif listi çap edək. Gəlin görək nə olur və run və ABC olaraq nə edir? Təyin edir. For in ədəd, deməli, hərif listinin içərisindəki hər bir obyekti mən i ilə əvəz etmək istədim və bu şəkildə o mənə əvəz etmədi bununla. Olsun, yəni heç bir problem yoxdur. Davam edək. Bu məsələni də biz geriyə qaytaraq və bunu götürə yaparaq həmin o faylımızın içərisində, yəni resursumuzun içərisində toplayaq. Biraz da geri və belə. Print i. Ctrl-A, Ctrl-X və bu da resursumuzun içərisində onu yerləşdirdik. Devam edirik. Plan üzrə siyahı elementlərinin sayının təyini gəlir. Siyahı elementlərinin sayının təyini aydın məsələn ki, len ilə baş verir. Misal üçün, biz burada bir dənə yazsaq ki, misal üçün, yenə də ədəd list bərabərdir. Böyük mətərzə açsaq və yazsaq ki, 1, 2, 3, içərdə 3 dənə element var. Misal üçün, yazsam ki, print len, yəni uzunluğu, ədəd list, görək ədəd listin içində neçə element var və ədəd listin içərisində 3 dənə element var. Yəni, bu da çox rahat bir koddur. Yəni siz siyahınızın uzunluğunu beləcə təyin edə bilirsiniz. Və düşdü aşağı bunu da yerləşdirdik. Gedirik planımız üzrə davam edirik. Siyahı üzərində dilimləmə əməliyyatları. Bu çox vacib əməliyyatlardır. Bunları STR-lərdən əslində bilirsiniz. Bunlar start, deməli 2 nöqtə stop, 2 nöqtə step əməliyyatlarıdır. Step əməliyyatlardır. Burada nə var idi? Dedik ki, başlanğıc nöqtə var, son nöqtə var, bir də adımların sayı var. Təsəvvür edin ki, mənim bir dənə də yenə ədəd listim var və bu ədəd listin içərisində var, deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 bu şəkildə ədədlər var. Sıfır da var, təsəvvür edin. Bu zaman mən deyirəm ki, bu ədədlərdə müəyyən bir qrupunu götürüb toparlayacağım. Misal üçün, gəlin belə yazaq. Yazaq ki, ədəd list
ədəd list 2, ədəd list 2 bərabərdir. Baxın, bura bir dənə fikir verək. Ədəd listi yazıram. İçərisində bu mötərizəni qoyuram. Bu zaman deyirəm ki, 0-cı elementdən başlayarsan, 2 nöqtə qoyduq. Gedərsən 5-ci elementə qədər, 2 nöqtə qoyduq. Və addımların da olar 2-2. Görün, indi bunun içərisinə nələr yığılacaq. Misal üçün, mən yazsam ki, print ədəd list 2 və bu şəkildə bunu run etdirsəm, görsünüzmü, 1-i, 3-ü və 5-i götürür. Niyə? Çünki 1-ci, 0-cı elementi 1-di, 2-ni götürmür. Çünki bir addımla bir baxır və bu şəkildə davam edir. Yəni, start, stop, step qaydası burada da doğrudur. Yəni, 1-ci yerə yazdığınız olur start, yəni başlanğıc nöqtəsi. 2-ciyə yazdığınız olur stop, yəni harda dayanacaq onu. Və 3-cü yerə yazdığınız da olur step, yəni neçə addımla bir obyekti götürəcək. Və burada bir şey də nəzərə alın ki, sonuncu element həmişə götürülmür. Yəni, bunu yadda saxlayın. Məsəl üçün, mən bura 5 yazmışam, amma siz burada baxsanız görərsiniz ki, o 4-cü elementi götürüb. Yəni ki, misal üçün, 1, 2, 3, 4-ə qədər götürüb. Yəni, necə izah eləyək bunu? Yəni, son yazdığınız elementi götürmür. Yəni, 0, 1, 2, 3, 4, 5 əslində bu olmalıydı, yəni 6, amma bu onu götürməyib. Yəni, yadınıza saxlayın ki, sonuncu yazdığınız elementi bu orada götürmür. Yəni, ona qədər götürür. Amma birinci, hansını yazmışsa ondan başlayır işləməyə. Ctrl-X dedik, bunu da resursumuzun içərisinə əlavə etdik. Enter və yapışdırdıq bunu da resursumuzun içərisinə. Və davam edirik. Planınız üzrə baxırıq, görürük ki, dinləmə əməliyyatları da bitdi. Matris siyahısı içindəki siyahının elementinin çapı. Buna da az öncə toxunduq. Yerini göstərim, özünüz baxa bilərsiniz. Burada biz onu, baxın, burada nəzərdən keçirmişdik. Baxın, burada. Həmin matris içərisindəki 2.2 yazdığımız yerdə biz matris içindəki siyahının içindəki elementi çap etmiş olurduq. Və beləcə biz siyahlar haqqında bu məlumatları əldə etdik. Növbəti videoda siyahın metodlarını görəcəksiniz. Yəni, siyahın metodlarını öyrənəndən sonra artıq siyahlarla bağlı çox maraqlı əməliyyatlar, işlər görmək imkanınız olacaq. Məsləhətim odur ki, bu videoda öyrəndiyiniz hər şeyi özünüz təkrarlayın, yazın. Əgər mənim koduma baxıb yazırsınızsa, bu zaman mənim yazdığım dəyişən adlarını və s. istifadə etməyin. Çalışın ki, hər şeyi dəyişərək istifadə edəsiniz. Bunu hər dərs deyirik. Misal üçün, mən işçi yazdım, siz yazın şagird. Mən anar yazdım, siz yazın Orxan. Yəni, hər şeyi dəyişdirin ki, beyniniz işləsin. Yəni, copy-past olmasın, öz işiniz olsun və öz məhsulunuz olsun. Beləliklə, bugünkü video dərsimizin sonuna gəldik. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.